Yaşad Fonduna yalnız Azərbaycandan yox, dünyanın bütün ölkələrində yaşayan həmvətənlərimiz tərəfindən dəstək olunmalıdır. Bunu Riala Azərbaycan-Danimarka Dostluq Cəmiyyətinin həmsədri Məsud Aşına dedi. Bildirdi ki, xarici ölkələrdə yaşayan soydaşlarımız və diaspora nümayəndələrimiz tərəfindən artıq Yaşad Fonduna iyanələr etmək üçün müxtəlif proqramlar hazırlanıb. Müxtəlif deməli proqramlar var. Məsələn, diaspora bir konsept quraraq, yaxud da məsəl üçün sərgi quraraq. Məsəl üçün o sərgidən ki gəlir ki var, məsəl üçün yaxud o konsertdən gəlir var. O həmin o pulları məsəl üçün Yaşad fonduna keçirmək məsələsi çox aktual olacaq. Mən bunu bilirəm və hal-hazırda diaspora arasında bu məsələlər deməli müzakirə olunur və danışılır. Diaspora tərəfindən məsəl üçün həkimlərimiz var, müxtəlif ölkələrdə işləyirlər və onların tərəfindən də nə yardım var? Məsəl üçün onlayn kurslar və məsəl üçün bizim deməli kolleqalarımız ki var, həkimlərimiz ki var, Azərbaycanda işləyirlər. Biz öz təcrübəmizi də, yəni diaspora tərəfindən onlarla bölüşə bilərik. Çünki bəzi məsələlər var, hansı ki xüsusən deməli müharibəyə aid məsələlər var. Məsəl üçün insanların psixoloji problemləri var müharibədən sonra və bu konuda da diasporanın rolu ola bilər bizim həkimlərimizin tərəfindən. Yəni müxtəlif proqramlar var. Diasporaların deməli təşkilatlarında çox intensiv müzakirələr gedir ki, konkret nə formada necə kömək eləmək Azərbaycana. Çünki müharibə zamanı məqsəd bir idi. Yəni bu informasyon savaşı idi. Biz bunu həll elədik, özdə çox qələbədir. Çəkdik. Necə deyim ki, çox belə gözəl keçdi bizim tərəfimizdən. İsveçrədəki Azərbaycanlıların Mədəniyyət Mərkəzinin rəhbəri Qasım Nəsirov da yaradılan Yaşad Fondunun önəmini qeyd edərək fonda iyanələrin edilməsi üçün müxtəlif addımların atılmasının vacibliyini vurğuladı. Yaşad Fondu yarandıqdan bəri bizim ondan xəbərimiz var və çox ürəkdən ona dəstək verməyə çalışırıq. Bütün dünyada olduğu kimi İsveçrədəki insanlar da, İsveçrədə yaşayan Azərbaycanlılar, nəinki Azərbaycanlılar, başqa millətdən olan insanları da bu işə cəlb etməyə çalışırıq və çalışırıq ki, Yaşad fonduna əlimizdən gələn dəstəyi edək. Düzdür, indiyə kimi çox şeylərə nail ola bilmədik, amma onu deyə bilərəm ki, bu 2021-ci ildə Yaşad fonduna biz çalışacağıq ki, əlimizdən gələni dəstəyi verək və əlimizdən gələni edək ki, Yaşad fondu vasitəsilə bizim yaralanmış, şəhid olmuş əsgərlərin ailələrinə və qohumlarına dəstək olmaya biz də özümüz tərəfindən, biz də xaricdə yaşayan insanlar tərəfindən əlimizdən gələni edək. Bu bizim ən böyük məqsədimizdir və çalışacaq ki, buna bu il heç olmasa mümkün daxilində nail olaq. Qeyd edək ki, Prezident İlham Əliyevin 8 dekabrda imzaladığı fərmana əsasən Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək məqsədi ilə Yaşad fondu yaradılıb.